yine bu şehirde yüz yüze geldik. Neyliyek? Ayrıca şehrimiz yok. Belki de biz hoşbəxt olabilirdik. Belki de hoşbəxtdi. Xəbərimiz yok. Aradan ne kadar il keçib görəm, tanıya bilmedim. Məni bağışla. Mən elə bilirdim, sənsiz ölərəm. Mən sənsiz ölmədim. Məni bağışla. Ölmədim deyirəm. Nə bilim axı. Bəlkə də mən sənsiz ölmüşəm elə. Qəbirsiz, kəfənsiz ölmüşəm elə. Bəlkə də biz onda ayrılmasaydıq, nə mən indiki idim, nə sən indiki. Ayrıldıq. Şeytanı güldürdü onda. Bu ilin, bu ayın, bu günündeki, elə bu küçənin, bu tinindeki məni də, səni də öldürdü onda. Sağımız, solumuz adamla dolu. Qol-qola kişilər, qadınlar keçir. Özündən xəbərsiz ömründə min yol. Özünü öldürən adamlar keçir. Keçir öz qanına qatan adamlar. Bir də ki, qan hanı? Qan axı yoxdur. Hamı günahkardır dünyada. Amma dünyada heç kəsin günahı yoxdur. Bizsiz yazılmışdı bu tali, bu baxt. Sapandan atılan bir cüt daşıq biz. Bəlkə də dünyada 10-15 il yox, 1000 il bundan qabaq. Ayrılmışıq biz. Halal yolumuzu dəyişib nəsə, çaşmışıq, bir özgə yoldan getmişik. Bəlkə 1000 il qabaq səhv düşüb nəsə. 1000 illik bir səhvə qurban getmişik. Dəyişib yerini bəlkə qış, bahar, qarışıb dünyanın şəhəri, kəndi. Bəlkə öz bətnində ögey analar, ögey balaları gəzdirir indi. Ömrüm başdan başa yalandı bəlkə. Taleyim başqaymış, doğrudan elə. O yoldan ötən qız, anamdı bəlkə. Bəlkə də oğlumdu bu oğlan elə. Bu yalan ömrümdə, görəsən, sən nəsən? Bəlkə heç sevgilim deyilsən mənim. Anamsan, bacımsan, nənəmsən, əsən. Bircə Allah bilir, nəyimsən mənim. Bizi kim addadar bu ayrılıqdan? Çatmaz dadımıza nə yol, nə körpü. Ölüsən, dirisən, hər nəsən, dayan, dayan. Heç olmasa, əlindən öpüm. Deyirsən, ölüyəm. Ölünü öpmə. Əlimin içində soyur əlin. Deyirsən, sən Allah, əlimi öpmə. Əlimdən, deyəsən, qan iyi gəlir.